Kungfu üzrə Bakı şəhər birinciliyi keçirilib. Yarışda 70-ə yaxın idmançı iştirak edib. Birincilikdə gənc və yeniyetmələr mükafatlar uğrunda mübarizə aparıblar. Turnirdə paytaxtın bütün klub üzvləri qüvvələrini sınayıblar. Yarışlarımızın hamısı demək olar ki, vətən müharibəsi şəhidlərimizin xatirəsinə həsr olunub. Çünki bildiyiniz kimi vətən müharibəsində çox sayda idmançı iştirak edib, onlar döyüşüblər, şəhid olanlar da var, qazi olanlar da var və biz həmin yarışları onların xatirəsini keçirməklə bir növ yeniyetmələrimizə, gənclərimizə, onların həyat yolunu aşılamaq, onların qəhrəmanlığını aşılamaqdır. Yarışlarımıza həmçinin şəhidlərimizin döyüş yoldaşları, silah yoldaşları, qazilərimizə dəvət edirik. Bir növ onlar da yarışların keçirilməsinə baxırlar. Onlar o uşaqların yeniyetmələrin onlara olan o marağını, onlara o necə deyim, onlar qibdə ilə onlara baxırlar, belə deyək. Onlara qəhrəman kimi baxırlar. Qeyd edək ki, avqustun 20-sində başlayacaq Kung Fu üzrə ölkə çempionatında Bakı birinciliyinin qalibləri də iştirak edəcək.